Məlum olduğu kimi, İran prezidenti İbrahim Reisi, Xarici İşlər Naziri və digər rəsmilərin olduğu helikopter mayın 19-da qəzaya uğrayıb. Qəza nəticəsində helikopterdə olan bütün sərnişinlər, həmçinin heyət üzvləri həlak olublar. Hadisə ilə bağlı Azərbaycan prezidenti İlham Əliyev, həmçinin Xarici İşlər Naziri Ceyhun Bayramov İran xalqına başsağlığı veriblər. Qeyd edək ki, İran mətbuatı qəzaya pis hava şəraitinin səbəb olduğunu yazıb, lakin suiqəst ehtimalını səsləndirənlər də var. Bəs Bakı sakinlərinin bu hadisə ilə bağlı hansı ehtimalları var? Əlbəttə ki, bu Azərbaycana xeyirli deyil. Deməli, burada Azərbaycan faktoru avtomatik olaraq çəkilir dalı. İndi hansı süper dövlətlər var, hansı xarici qüvvələr var ki, bu ona xeyirlidir? Azərbaycanla İran arasında münaqişə salmaq, əlbəttə ki, günahkar olardı. Siz necə düşünürsünüz, bundan sonra İran-Azərbaycan münasibətlərinə bir dəyişiklik olacaq mı, ola bilər mi sizcə? Əlbəttə, ağıllı siyasətçilər bundan pis niyyətini istifadə eləməz. Mən elə yəni ki, İranda kifayət qədər çoxlu ağıllı siyasətçilər var. Çünki İran dünyanın bir nömrəli imperiyası olan dövlət ən qədim zamandan. Onların da tarix boyu dövlətçilik siyasət yönündə, eyni zamanda diplomatiya yönündə çox böyük təcrübələri var. Yəni ki, Azərbaycanla İran arasında münaqişə salmaq istəyənlərin niyyətləri bəlli olar, həbələri ilə hər şey keçir. Bu situasiyalarla əvvəl insan başqa şey düşünür, amma sonra fikirləşdim ki, oxudum ki, yəni qonaq olub, amma mən bildim ki, onda yəni bizlik bir iş yoxdur burada. Yəni Azərbaycan necə lazımdır, onu qəbul edib, yola salıb. Yəni biz axır həmişə çalışmışıq ki, sülh olsun. Mən elə fikirləşirəm ki, bu elə qəzadır olub. Hava dumanlı idi. Hava duman, çox dumanlı idi. Ona görə orada heç kimin əli yoxdur. Təbii fəlakətdir o. Hər şey yaxşı olacaq. Məlumat bilmirəm, sadəcə helikopterin qəzaya uğradığını bilirəm. Yəni bu barədə heç nə deyə bilmərəm. Bu ziyalılar rəhbər kişilə fikirləşməlidirlər ki, mən ölsəm o biri qalmalıdır. Hamı bir yerdə getməklə toya getmirlər, piyada getmirlər. Təyyariyə hamı bir yerinə kimi. Bizə heç bir təsir yoxdur. Bir nə, iki nəfər o ağzı göyçəklər başlayacaq balta təlməyə. Bizə nə xeyir var onun ziyanından başqa. Qəzadır, mən bunun vertolyota baxış keçirilməmiş, nəticələr açıqlanmamış, nəsə demək çox çətindir. Bəzi adamlar iddia edir ki, mən indi xəbərlərlə tanış oluram. İddia deyirlər ki, heç bir müdaxilə yoxdur, bu sadəcə bir qəzadır. Bəziləri də qeyd edir ki, bu demək müdaxilə var, bu kiminsə qəsdidir filan. İran prezidentinə qarşı İranın ümumiyyətlə konflikt bir vəziyyətdədir İsraillə, Amerika ilə. Belə deyək ki, burada bütün ehtimallar mümkündür. Ona görə nəticələr açıqlanmamış, heç nə demək olmaz. Polşa demək, prezidentinin təyyarəsini Smolensk meşəsində partlayıb yerə düşməsindən bir neçə il sonra onun dəqiq nəticələri açıqlandı ki, burada müdaxilə var idi. İndiki halda belə tezlikdə nəsə demək mümkün deyil. Ona görə gözləyək. Mən inanmıram ki, bu İran-Azərbaycan münasibətlərinə təsir eləsin. Çünki İranda indi pis, yaxşı hər 5 ildən bir seçkilər keçirilir, ölkə rəhbərliyi dəyişir. Amma münasibət olduğu kimi qalır. Həsən ki, indiki demək vəziyyətdə Azərbaycanla əməkdaşlıq əlaqələri genişlənir. Belə bu rəhmətliyin də gəlib açılışında iştirak elədiyi o su bəndi buna bir misaldır. Ondan da başqa bilirsiniz, deyir adamın özünə baxıb atına arpa verirlər. İndi Azərbaycan dövləti kifayət qədər güclüdür. Azərbaycan prezidenti böyük nüfuza sahibdir. Və ölkəmizə bunun müqabilində münasibət də təbii ki, dəyişib. Ümumiyyətlə, dünyada buna oxşar gündə nə qədər hadisələr baş verir. Orada bəzən əlak olanlar, bəzən yaralananlar, qeyri-rəsmi adamlar olmadığı üçün biz onlardan xəbər tuta bilmirik. Bəzən çox böyük hava layneri zad belə qəzaya uğrayanda deyirlər ki, bu belədir.
Bu da elə bir hadisədir. Mən orada heç kimə inanmıram ki, bir günahı var, əli var, ya nəyi var. Bu sözdür. Bilirsiniz, söz oyunu indi mətbuatda çox geniş yayılıb. Bilən də, bilməyən də, eşidən, eşitməyən də hərə özündən bir şey udurub demək istəyir. Adi qəzadır. Adi texniki qəzadır.